Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya səhər saatlarında Xarkov'u vurub. Dekabrın 28-də səhər saatlarında Rus qoşunları Xarkova raket zərbələri indirməyə başlayıb. Xarkova raket hücumundan sonra Dövlət Fövqəladə Hallar Xidmətinin bölmələri hadisə yerinə yola düşüb, deyə Timoshenko öz telegramında yazıb. Digər təfərrüatlar hələ açıqlanmayıb. Həlak olanlar və yaralananlar barədə hələlik məlumat yoxdur.